Salam cənab prezident, mən Həşimova Aybəniz, Azərbaycan Tibb Universitetinin birinci kurs tələbəsiyəm. Həm də milli qəhrəman Polad Həşimovun qızıyam, biraz həyəcanlı, üzr istəyirəm. Mən sizi görmə fürsətindən istifadə edərək, şəhid ailələrinə göstərdiyiniz xüsusi diqqət və qayğı üçün sizə təşəkkür eləmək istəyirəm. Sualım yoxdur. Çox sağ olun. Çox sağ ol, sənə uğurlar arzulayıram. Əyləş. Polad Həşimov, milli qəhrəmanımız öz canını vətən uğrunda fəda etmişdir. Qəhrəmancasına həlak olmuşdur. Müharibədən əvvəl Qəbələ şəhərində olarkən yoldan keçirdim, bir çox tədbirlər var idi. Gördüm, bir binanın üstündə onun portreti asılıb. Mən maşını dayandırdım, gəldim onun portreti önündə. Azərbaycan xalqına həm onun haqqında, həm ümumiyyətcə gələcək haqqında öz sözlərimi dedim. Və onun qanı yerdə qalmamalı idi və qalmadı. Onun qisasını biz aldıq və döyüş meydanında aldıq və Polad Həşimov kimi qəhrəmanlar daim Azərbaycan xalqının qəlbində yaşayacaq. Mən onun bir hərbçi kimi fəaliyyətini çox yüksək qiymətləndirirdim. Mən şəxsən onu yüksək mükafatlarla təltif edirdim. Mən sevinirdim ki, Azərbaycan ordusunda belə peşəkar, vətənpərvər, yəni yeni nəslin nümayəndələri yetişir. Və deyə bilərəm ki, onun həlak olması hamımızı sarsıtdı. Və eyni zamanda onun həlak olması hamımızı bir daha daha mətin olmağa çağırdı. Hamımıza göstərdi ki, nəyin bahasına olursa olsun biz torpaqlarımızı azad etməliyik. Onsuz da biz bunu bilirdik və mən artıq bunu demişəm, sir deyil. Ki, uzun illər artıq mən görürdüm ki, danışıqlar yolu ilə, mənasız, boş-boş danışıqlar yolu ilə bu məsələ həll olunmayacaq. Nədən danışıqlardan, nə üçün çıxmırdıq, onu da deməliyəm. Çünki əgər biz danışıqlardan çıxsaydıq, başlayacaqlar bizi ittiham eləməyə. Onsuz da bu məsələ ilə məşğul olanlar hələ fürsət axtarırlar ki, bütün o yükü yıxsınlar bizim üzərimizə. Onsuz da 93-cü ildə qəbul edilmiş 4 qətnaməni elə bir ki, kənara qoymaq istəyi olmuşdur. Halbuki orada açıq aydın göstərilir ki, dərhal və gecərsiz erməni qüvvələri bizim torpaqlarımızdan çıxmalıdır. O nəyin ki, əməl edilmədi? Eyni zamanda onu unutturmaq istəyilə də biz üz-üzə gəldik. Ona görə çoxdan mən bilirdim ki, müharibə qaçılmazdır.